Niva verir tabi, Niva verir tabi. Niva gezir güça değil, bil gezir bebir. Niva verir tabi, Niva verir tabi. Niva gezir güça değil, bil gezir bebir. Niva verir tabi. Tamam dostlar, bugün yeni bir videonun sizinle beraberim. Bugün sizi bir kendi haritasından salamlıyorum. Bu videoya özel bir like gelsin, 100 like gelse devamı gelecek. Böyle bugün Niva'nın burada özel şeyler eleyecek. Böyle Niva'nın yeni bir şeyler geldiği için, yeni güncelleme geldiği için özel bir şeyler eleyecek, ama ilk önce bu adamları vurmak lazımdı. Bu adam buradan silah götürmemeldi. Böyle o silah götürebilmedi. Ama dostları var burada, dostları silah götürebilir. Dostlarından bir nefer geldi, artık iki nefer geldi. Çok oldular. Birini vurduk, birini vurduk, ikincisini vurduk. Çok güzel. Geçek. Birinin de sesi gelir, arkamdan gelir. Tam olarak buradan. Onu da oradan düşürtmeyi bacardık. Yine adamlar gelir, arkamdan yine biri geldi. Salam, ara kalkırsınız. Onu da oradan vurmayı bacardık. Güllemiz alsın, sürekli bir şekilde. Artık 4 kilimiz var. Buradan biraz mermi götürür, Thompson. Belki işimize yaradı. Yine de Thompson'ı götürür. Belki karşımıza yine bir nefer geldi. Bunu da düşürttük. Hala da sesler var. Buna sevinirim çünkü çok adam düşüp bura. Böyle burada çok adam var. Geldim, geldim, geldim. Benim adamımı öldürdü diyesen. Benim adamımı vurdu. Burada benim adamım var idi. Vurdu. Burada benim kilimi aldı. Süratli bir şekilde buradan mermi götürmeliyim ve diğer tarafa oynayacağım. Burada AKM var. AKM daha çok işimize yarayacak. AKM'ni götürüm. Böyle eve kaydaq. 6 kilimiz var artık. Hala da adamlar var. Süratli olmak lazımdı. Hadi koçum, hadi. Zarjat elə qutar. Getdik. Getdik. Burada neçə nəfər düşürtmüşdü? Artıq qaldırıblar. Və qaldırıblar və yaxud da öldülər onlar. Yox, onlar öldülər. Bəli, onlar öldülər. Başqa komanda var burada. Gördüm. Ay, Niva'mızı götürürlər. Niva'mızı götürürlər. Niva'nı bıraxın. Hay, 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 hay. Bizə kavramaq lazımdır. Çox pis, çox pis. Sürətli bir şəkildə kavramaq lazımdır. 6 kilimiz var. Adam dəhşət çoxdur. Hələ də 72 nəfər var. Ölməmək lazımdır. Ölməməm lazım. Çöldən oynayacağım, ama çöldən oynamam. O qədər təhlükəlidir ki. Bəli, artıq çöldən oynayan var idi. Vaxtında müdaxilə elədik. Şürtməyi bacardıq, ama hələ də komanda yoldaşları var. Evi oynayacağım. Komanda yoldaşları gəldi. Bunları vurmağı bacardı. İki nəfər imiş də. Bu da gözəl xəbər idi əslində mənim üçün. Üstdə yenə səs var idi. Üstdə doğru oynayacağım. Bəli, o mənə yavaş-yavaş səsə doğru çağırır. Gəldim, gəldim. Niva'nı sonra götürəcək dostlar. Niva'mız artıq garantidədir. Orada bizi gözləyir. Buradan gəlirsən. Hara? Şürtməyi bacardıq birini. Məncə biri daha olmalıdır burada. Yenə də diqqətli olmaq lazımdır. Çünki normal botun vuruşlarına oxşamırdı. Yani silahına bakmak istedim, ama bu balaca yerden korkuyorum. 9 kilimiz var artık. Yeni silah gelip, bəli, yeni silahımızı da götürün. Bunu da yoxlamış olaq burada. Ve artık yeni silahımız, Niva'mız güzel olacak. Bəli, güzel bir oyun olacak. Buradan biraz 760 kimizi götürük. Hə, 9 millim de götürməliyik buradan. 9 millim istifadə edelim. Silahımız dostlar, MP5 K'dı. Bəli, adını tam bilməsək də istifadə eləyəcək, ama görək necə bir silahdır. Steam PUBG-dən aşinayım bu silaha, oynamışam daha önce. Çox qəşəng silahdır. İlk güncəlləmədən sonra, güncəlləmə gəldikdən sonra oynamışdım və dəhşət xoşuma gəlmişdi. Və ilk vinimi də o vaxtı weekend-də almışdım. İlk vinimi dərkən, yəni bu silahla ilk vinimi almışdım dostlar. Çox qəşəng oyun olmuşdu. Amma hayf ki videoda olmamışdım dostlar. İndi isə gedək Niva'mıza baxaq. Niva'mız buradadır, bizi gözləyir. Buna susturucu da gedir, səhv etmirəmsə. Bəli, buna susturucu da gedir. Bəli, bu da əfsanə Niva'mız. Gözəl. Nömrəsi neçədir? 85 BB 08. Yox, o deyildi. Benzinimiz də var. Vuraq benzini də. Getdik, çıxaq. Şəhərin canına gedək. Görə başqa rəhdə Niva'lar varsa onlarla da gəzərik. Oy, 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 can. Bunu biraz sadə eləsəydiniz daha qəşəng olardı. Bu arada hərəkətləri çox qəşəngdir. Çox axıcıdır, belə deyim. Yəni tutulma və yaxud
dönərkən ağırlıq hiss etmirik. Gözəl bir şəkildə hərəkəti var. Ləzzətli 9 şirimiz var və Nivamızı da tapdığımıza görə, yeni silahımızı tapdığımıza görə şəhərdə şəhər tədərkən weekend xəritəsində rahat bir şəkildə gəzə bilərik. Rahat dediyim, yəni nə qədər rahat onu da bilmirəm. Sürətli bir şəkildə burada boost basmaq istəyirəm. Ümid edirəm ki, boost basanda məni vurmazlar. Vurmazlar, yəqin ki vurmazlar. Solumda adam gördüm, bəli. Nivanın əzməyə gedirik. Ümid edirəm ki, normal insan deyib botdur. Bota oxşur çünki. Bu da evlərə girəcək. İşlərimiz sətinləşdi. Bot. Hoppa, iki təkər bot. Qədrimi bil, iki təkər elədim bax. Silahımızın səsini eşitmək istəyirəm. Bu adamı öldürək. Silahın səsinə bax. Ləzzətli. Vektor kimi əslində bir silahdır, amma məncə vektordan hasarı, yəni sürətli mərmi boşaltmağı biraz zəifdir. Sürətli deyil yəni. İzah eləyə bilmədim, doğru. Amma Niva iki təkər, Niva verir təbi, Niva, girəcəkdim. Aha, yaşılı. Buna minək, bunun rəngi bəlli deyil, heç olmasa buna minək. Hoppa, qaqaş, xəritə bizimdir, qaçın. Başqa rəngi, mən elə burdan düşüb o birisinə minəcəm ki, belə hərəkət eləyərik. Biraz qabağa gedirik başqa maşın, biraz qabağa gedirik başqa rəng maşın, başqa maşın deyəndə hoppa, yaraşır ha qaqaş öz aramızda. Bir dənə arxaya mahnını da qoyuruq. Niva verir təbi, Niva verir təbi, Niva gəzir keçədə, elə bil gəzir bəbir. Niva verir təbi, Niva verir təbi, Niva gəzir keçədə, elə bil gəzir bəbir. Niva verir təbi. Çox qalxmır uşaqlar, sadəcə bir balaca, baxın sağa sola yatırma var, çox da qalxmır, amma bayaqları bir qalxdı, qalxsa da bu arada qəşək iki təkərdə getmək olar. Bəli, çox gözlənilən bir güncəlləmə idi deyə düşünürəm və artıq gəldi. Biz də buradan yavaş-yavaş airdropa doğru yaxınlaşdıq, airdropu götürəcəyik, inşallah heç kim gəlməz bura doğru və yaxud yaxınımızda adamlar yoxdur. Nivama zərər vermələrini istəmirəm. Buradan 3 səviyyə kask eləyək, götür qardaş, götür. Buradan bunu götürdük, buradan qrozanı da götürdük, mindik Nivamıza. Davaydı, come on. Come on baby. Buradan da şəhərə doğru yaxınlaşacaq. Burada adam olama ehtimalı azdır əslində. Bu şəkildə hərəkət eləyək. Başqa rəngdə Niva da axtaraq. Burada yenə yaşılından var. Və adam gördüyümüz vaxtı da onları araşdıq, vuraraq. 10 kilimiz var, rahatız, kafamız rahat abi. Neçə kilimizi də orada çaldılar, bu arada. Bəli, adamlar var burada. Son anda vurmağı bacardım, amma canımı bayağı azaltdı. Bura çatdıra bilmədim bu arada, buradakı adamı vurmağı bacardı. 15 kilimiz var, mükəmməldir, əfsanədir, hər şey gözəl gedir. Bunlar hilədir. Yenə ərəblər, vallaha. Bu arada reportdun uşaqlar. Hilə gördüyünüz vaxtı reportdun, bax. Bot olduğunu görürlər deyə heçin eləmirlər, amma normalda onun səsini eşitsən, insan istər-istəməz narahat olur ki, adam gəlir. Bunlar çox rahat bir şəkildə gəldilər, rushladılar, hər şeyi də aldılar, getdilər. Nəsə uşaqlar, bu videonu da paylaşacağım, çünki hilələrindən də məcbur video çəkmək olmur. Məncə 11 kill yetərli idi. Bunlar da vurmağı bacarardım əslində, amma o qədər də rahat vura bilmirik və videoya like atmaq və kanalımıza abunə olmaq unutmayın. Bir digər videoda görüşmək üzrə, özünüzə yaxşı baxın, bay bay.